Lənkəran Astara Regional Təhsil İdarəsi üzrə bir mərkəz olmaqla təhsil verənlər üçün sertifikatlaşdırma prosesinin test imtihanı mərhələsinə start verilib. Test imtihan mərhələsinin ilk günündə 2 seans üzrə ümumilikdə 531 ibtidai sinif müəlliminin iştirakı nəzərdə tutulub. Sertifikatlaşdırma prosesinin 20 iyun 2023-cü il tarixində keçirilən ilk seansında 271 müəllimdən 265 nəfəri iştirak edib. İmtihan bitdikdən sonra mümkün 60 bal üzrə yüksək nəticələr göstərən müəllimlər sevinclərini əməkdaşlarımızla paylaşıblar. Astara rayonu Anbaba kənd İbtidai Məktəbində sinif müəllimi işləyirəm. Gözləyirdim əslində belə bir nəticə. 60 mümkün baldan 53 bal topladım. Çox sevindirəm, imtihan obyektiv keçdi, çox razıyam. Sertifikasiya imtihanında iştirak elədim və 60 mümkün baldan 50 balını topladım. Sevincliyəm, üzərimdə daha da yaxşı işləsəydim, yəqin ki o yüksək nəticəni əldə eləyə bilərdim.